BMT'nin yeni hesabatına əsasən Əfqanıstanda 15 yaşla 64 yaş arasında 1 milyona yaxın narkoman var. Bu ölkə əhalisinin 8%-ni təşkil edir. 4 il ərzində triyəkdən istifadə edən insanların sayı 53% artmışdır. Müntəzəm olaraq heroindən istifadə edənlərin sayı isə dəhşətli bir səviyyə çataraq 140% təşkil edir. Antonio Maria Costa BMT'nin narkotiklər və cinayət şöbəsini təmsil edir. Burada narkotiklərin mövcudluğunun narkomaniya problemini yaratdığının şahidi oluruq. Narahatlıq doğuran daha bir statistika isə ondan ibarətdir ki, Əfqanıstanın şimal və canıb bölgələrində narkotiklərdən istifadə edən böyüklərin 50%-i bunu uşaqlara təklif edir. Costa bildirir ki, bu Əfqan uşaqların riskə məruz qalması deməkdir. Rand korporasiyasında təhlilçi Jason Campbell deyir ki, Əfqanıstan rəsmiləri və beynəlxalq təşkilatların təmsilçiləri ölkədə narkomaniya probleminin mənbəyi və nəticələri kimi məsələləri həll etməlidir. Əvvəla alternativ məhsul yetişdirilməsinin vacibliyini önə çəkmək lazımdır. Narkomaniya probleminə gəldikdə, müalicə imkanlarını bir daha nəzərdən keçirmək lazımdır. Çünki onlar indi hələ qeyri-mövcud kimi görünür. Campbell'ın fikrincə, Əfqanıstan və dünya ölkələrinin liderləri narkotiklərdən istifadəyə imkan verən sosial-iqtisadi amillərə nəzər yetirməlidir. Araşdırma, ümitsizlik, tibbi xidmətin olmaması kimi məsələlərə işarə edir. Siz bilirsiniz, insanlar yaşamaq üçün imkanları olduğu halda, iqtisadiyyat güclənəndə, adamlar tibbi xidmətlərdən istifadə edə biləndə, onlar narkotiklərə daha az üz tutacaq. Əsas problem ondan ibarətdir ki, 700 min Əfqanın narkomaniyadan müalicə olunmaq imkanı yoxdur. Onların yalnız 10%-i müalicə olunur. Sorğuda iştirak edənlərin 90%-i köməyə ehtiyacı olduqlarını deyib. Campbell deyir ki, Əfqanıstanın təhlükəsizlik və polis qüvvələrində narkotiklərdən istifadəyə qarşı mübarizədə ciddi yanaşma tərzi digər sahələrdə də özünü göstərə bilər. Son bir neçə ay ərzində Əfqanıstanın milli ordusu və Əfqan milli polisinin üzvləri üçün təlim mərkəzləri açılmışdır. Sizə onu deyim ki, narkotiklərdən istifadə və savadsızlıq NATO-nun hazırda təhlükəsizlik qüvvələrinə təlim verərkən prioritet etdiyi məsələlərdir. İndi məsələ ondadır ki, bunun uzun müddətli təsirə malik olub-olmayacağı, təhlükəsizlik qüvvələrinə müsbət təsir göstərib-göstərməyəcəyini görə biləcəyik mi? Və bəlkə bu müalicə proqramlarını daha geniş ictimai kütlələr arasında tətbiq edə bilərik. Campbell bildirir ki, Əfqanıstanda narkotiklər probleminin həlli illər aparacaq və bu, Əfqan xalqı problemin onlara birbaşa təsir etdiyini başa düşənə qədər davam edəcək. Fermerlərdə mübahisələrə baxırsınız və onlar başlıca olaraq deyirlər, bura baxın, mən tiryək yetişdirirəm, kimsə onu yığır, mənə pul verilir və mən ailəmi dolandırıram. Onlar üçün əsas etibarilə narkotiklər qərbə, xaricə aparırlar və əslində onların özü ilə heç bir əlaqə yoxdur. Lakin siz deyirsiniz ki, əgər siz öz kəndinizdə, öz qohumlarınız arasında kiminsə narkotiklərə qurşandığını görürsünüzsə, onlara daha güclü cəmiyyətin formalaşdırılmasına imkan verəcək, başqa məhsul növlərini yetişdirməyə kömək edə bilərsiniz. Problemin Əfqanıstanın əhalisinə vurduğu zərər artmaqdadır. BMT bildirir ki, buraya məhsuldarlıq və ailə gəlirinin azalması, zorakılıq halları, təhlükəsizliklə bağlı problemlər və iş yerində qəza halları daxildir. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi.